Salam aleyküm aziz izleyiciler. Dayı salam aleyküm dayı. Pazarın olsun. Ya bu maşınkalar nesidir? Zahmet olmasa. 50'ye 40'a sonra 60'a. Bu 50'ye bu 40 mata da. Sonra, radyolar var. Bu nesidir dedin 60'a? 60'a. Eşerbeler radyo. İşleyir de radyo. Nesidir? O 150 mata. 150 mata. Sonra 100'de o birisidir. Bu 100 mata da. Evet. Bunlar kadimi olanlardır da. 50'nci ile kadar. 50'nci ile kadar. 50 lira gördüsün aziz izleyiciler. İdeal işleyen de var. Bunun kıymeti neyse de? Bu 150 manat. 150 manat. Evet. İçeriden neyin var senin? Ne? İçeriden neyin var? Gördüğünüz gibi aziz izleyiciler bu dağın otağı değil. Ben burada, yok satılmanı demirəm. Şeyini deyirəm, tamir eləmək için. Bunlar işleyir. O da işte, o magnetofonla. O magnetofonla. Ha, o neçədir bas? O 180 manatdan. 180 manat. O biraz müasir. Biraz müasirdir. Bunlar nətərdir? Bunlar düzəltmək üçün qoyublar yoxsa işləyir? O birik təmirdir. O işte satılacaq, yığılıb satılacaq. Ha, yığılıb satılacaq o. O yığılıb satılacaq. Gördünüz kimi əzizləcək. Yəni dayıdə yəni satdıq mal da var, yəni təmir eləyən mal da var. Vəziyyətdədir o kolonka ilə sirus. Bunlar ha? Balokdan da yuxarıda çaş. Bunlar boli müasirlərdir, hə? Boli müasirlərdir. Bunlar neçə idi bəs qiyməti daha? 130 aşağıdakıdır, 70 manata yuxarıdakı. Hə, 70 manata odur. Aşağıdakı 100 neçə 30? 130. 130. Bu nətədir də? Bu işləyir yoxsa bu işte hazır vəziyyətdə? Bu da işləyir hazır vəziyyətdə satılır. Neçədir? Dastavkası da var. O 130 manata. 130 manata. Əzizlər, bura sabunçu bazarıdır. Yəni bu yer düz Araz marketdən biraz qabağa sağ tərəfdən pilləkandan düşən kimi sol sağdadır bu dayının yeri. Yəni bura nə isə siz gəlib dayıdan ala bilərsiniz. Gördüyünüz kimi, yəni bu otağıdır. Yəni burada da təmir də eləyir, həm satır. Dayı nə görsəz gəlib yəni buradan hamısını əldə edə bilərsiniz. Amma yəni danışmağıma ehtiyac yoxdur. Yəni bu qədər dedim sizə. İnşallah. Dayı nömrəsini də qoyacaq indi. Buradan əlaqəyə keçərsiz nə lazımsa. Dayı bir dənə nömrəni deyirəm mən bura səsləndirim başa dönərəm. 070 873 83 83 93 93. Bu dayının nömrəsi. Dayı adınız nə idi? Əli müəllim. Zəng edərsiz. Dəyiləməsində yerini sizə deyəcək. İnşallah gəlib hər şeyi əldə edərsiniz. Gördüyünüz kimi izləyicilər, yəni burada qəpiklər zətdir. Dayı siz bunları alırsınız, bir də satırsınız. İllərlə alırsınız, satırsınız da, hə? Dayı kağızın pullarını al neçəyə alırsınız? Kağız pulları alıram da, baxın, kağız 1 manata 50 köpək. 1 manata 50 köpək, kağıza baxır da, hə? Nə isə manat da alır. Gördüyünüz kimi izləyicilər, qəpiklər də var burada. Yəni bunları illərlə alır, kağızlara baxır, yəni nə kağızdır. Yəni dəyəri nədir, dəyəri nədir? Yəni ona uyğun alır və bir də satıram da. Yo, gedəcək ola satacaq. Edə bax ki nə orada mara. Dayı bunlar neçədir da? Biri 2 manat. 2 manat. 2 manat, 1 manat 50 köpüyə. Mən gördüyüm yəni burada hər şey var. Bazı bir yerdə olsa. Ola babuşkaları taxtasından çıxacaq. Babuşka Babuşkalar harada tutursun? Hansı kopya edilir? 1780 lirayım diyor. Saat ne sen daha? 5 lira. İşleyir de bu ha da. İşleyir de Dubai'nde. Gördüğünüz gibi Dubai'nde 5 manat aziz izleyiciler. Bu maşınındır yoksa da evinde bu neyindir? Evindir. Mətbəxtin ha. Neçədir bu? 2 manat 50 köpəyə. Gördüyüsün burada dayının qaşıqları zadı var. Dəyətisi var. Qaşıqları. Bu neçədir dayı bəs? 2 manat. 2 manat. Dayı sənin başını belə ağrıtmıram. Yox, yox. Üzürlü sayarsan. Çox sağ ol minnətdaram. Gördüyüsün kimi əzizləcə. Yəni burada dayıda açarlar da var. Dayı, bunlar səvidindir yoxsa indinindir? İndirindən. Neçəydi bunlar? 4-ə, 3-ə, 1-ə. Bu traniklər də var. Yəni çox xırda şeylər var. Yəni ucuz qiymətədir. Hər detalına qədər soruşmuram. Əziz izləyicilər. Dayını da yormayaq. Qəpiklərin birini neçə alırsan bəs? O ilinə baxır. İlinə baxır. Məsəl üçün, bunu neçə alırsan?
20 köpüyor. 20 köpüyor. Ha, satırsan almasan amma. Ha, laf gözəl. Daha pazarın olsun. Əziz dəcələ, bura dediyim kimi bayağı da izah elədim. Paltar dikən maşınları çəkdim. Yerlərini çəkdim. Yəni istəsəz Araz marketdən düşən kimi sağ tərəfdən pilakandan düşən kimi görərsiniz elə. Sağ ol da, bazarın olsun. 1 manat var, 2 manat var. 3 manat var. Gördüyünüz kimi əziz dəcələr, dayının burada əl işləri var, açar zat düzətir. 1 manata, 2 manata. Nə cür açar istəsəz, yəni burada düzətə bilir. Bunlar neçədir daha? Neçə düzəsən bunları? Bunlar 2 manatdır. 2 manata. Bunlar 1 manatdır. 1 manatdır, bəli. Sonra var açar 4 manat, 5 manat. 4 manat, 5 manata. Yəni gördüyünüz kimi əziz dəcələr, yəni gəlib buradan açar da alıb düzətə bilərsiniz. Yəni göstərərsiniz daha iyi özünüz açar sizin düzətər. Yəni 1 manata, 2 manata. Yəni baxır da indi açarın keyfiyyətinə baxır. Dayı, sən oradakı reklamı bir reklam eləmişsən üçün. Yəni bu dayının yəni maşın açarlarından. Düzəlsən də maşın açarlar, düzdür. Yəni dayının nömrəsidir, yəni buradan dayına əlaqə saxlaya bilərsiniz. Da bazarın olsun. Sağ ol. Özündən müğayət ol. Reminin neçədir? 8 manat. 8 manat. Heç bazarın olsun da. Yorulmayasan. Evet, düşməzdə də burada alüminium qabları, qazanları. Burada sonra aş süzən var. Da qazan neçədir? 5 Gördüyünüz kimi əzizlər, indi dayı gələcək. Gördüm mən gəldim, qaçdı getdi çay gətirməyə. Nə hörmət başqa şeydir. Çox sağ olun, minnətlər olmalara. İndi gələcək qiymətlərini soruşacağam hamısına bir-bir. Bu mənə çayımı gətirsin. Məni çəkə bilərsən. Ha, salam əleyküm dayı. Füzuli dayı. Füzuli. Monte Füzuli. Nə tərs, vəziyyətiniz adınız. Gördüyünüz kimi bu da bu dayıdır. Salam bir hamını. Ateşli salamlar. Montinə ateşli salamlar deyir. Biz də salamlar göndəririk burdan. Keçək indi çəkilişimizə. Füzuli da. Bunlar nədir? Bunların qiymətlərini bir dənə dedə mənə. Keçək gitaradır. Ciminin xalası qızın gitarasıdır. Aha, sonra. 50 azı. 50 manatdır bu. Ciminin xalası qızın gitarası. Qəşəng. Sıra. Qəşəng orientimiz var. İşləyir də bunlar ha. Super. Super. Neçədir? 100 manat. 100 manat. Azərbaycan manatı, Rus pulu. Biraz onu arxaya tut zəhmət olmasa. Rus pulu ilə deyil, Azərbaycan manatı ilədir. Bomba kimi. Bura qoyun zəhmət olmasa. İndi orada yenə var, da. Hə, burada yenə var. O yerdə smart saatlarımız var. Bunlar neçədir? 20 manat. 20 manat. İştək vəziyyətdədir. İşləyir bu? Ha, biz işləməyən şey satmırıq. İştək vəziyyətdədir. 20 manat. Nömrəni qoyarsan axırda. Yani o günlərin nömrə qoymamışsan dava qırğındır. Sən axtarırlar, sən axtarırlar. Mən axtarıram. Valla. Qızlar olar. Deyirəsən nömrəni niyə qoymur? Qızlar axtarır. Yox. Ay oğlan nömrəsi deyin də var. Alarlar. Qəşəri çıxadır ha. Qəşəri çıxadır. Laf gözəl. Əziz dəcələ. Bunun qiyməti neçədir? Bulan. Bunun qiyməti neçədir? Ne deyirlər buna? Bu təmiz. Adı nə idi bunun? Adı nə idi bunun da? Adı nə idi? Kəhraba, momba. Kəhraba. Təmiz kəhraba, təmiz. Neçədir bu dedin? Qiyməti? 50 manat. 50 manat. Azərbaycan manatı. Keçək indi o bu tərəfə. Sıra nə idi bu? Qəşəng saatlarımız var. Saatları demisən. Saatlar dedin? Hə. Hamısını? Hamısını vurayım demisən. Burlar deməmsən. O bizlər 20 manat, 30 manat. 20 manat, 30 manat. La filtri neçədir? Filtri 5 manat. 5 manat. Qapı ruskası, bazı ruski, Sovetdən qalma, antikvar. Neçədir bula? 15 manat. 15 manat. Sonra? Sonra? Sonra da yaxşı təkərlərimiz var. Bunlar neçədir? 2 manata. Bir dənəsi. Azərbaycan manatıdır ya. Qiymətlər manatlandır, rublandır. Qiymətlər manatlandır. Bir də damkratımız var, 5 manata verəlik. 5 manata. Yaxşı antikvar neçədir? Fanarımız var. Sovetin Jiguli falan. Afaların içində şunur çıxır. Allah köməyin olsun. Maşına harası qoşmalısan bunu? Yani o. Allah köməyin olsun. Sovet çıxır ya. Sovetdən qalmalı. Sıra nəyin var burada? Bu neçədir? Ət doğrayanın. Ət doğrayan 15 manat. Çəkiç. Adın Füzulidir ya. Bildim Füzuli dayı. Çəkiç. Çəkiç. Montin uşağı. Çəkiç 10 manat. 10 manat. Bu nədir bu? Nasostur. Təkər doldurur. Təkər doldurur. Bildim. Top doldurur, velosiped, motosiklet hamısını doldurur. Neçə diyor?
10 manat. 10 manat. 15 manat. Kimler verdi? Kim çok verdi yaxşıdır. Kim çok verdi yaxşıdır. Çayımız da var. Gördünüz mü əzizlər, çay da gətiriblər bura. Ateşli salamlar. Çay dəmlidir də ha, pür rənglidir. Ha, heç bir şey bomba kimi. 20 manat. Bunu dəqiq sən neçəyə deyirsən gitaranı? Gitara dəqiq 50 manata deyirəm. İndi alan olsa gəlsin söhbət eləyərik. Məsəl üçün də indi. Gitar. Dəqiq lazımdır. Biri gəlir, bunu verim sənə. Ayso. Pulu görürəm. Pulu görəndə özümü itirəm. Mən istəmirəm, mənə pul zad vermə. Mənə pul zad vermə. Mən istəmirəm, mənə pul zad vermə. Allah kəmə. Götürüb gedirdim, görürsən. Bazarın olsun.